Mentor saatının bu buraxılışında mən sizə öz güvənsizlik və ya da ki başqa adla desək özünə inamsızlıq haqqında danışmaq istəyirəm. Nəyə görə? Çünki bu günləri mənə müraciət edən əksər insanların məncə bir nömrəli problemi budur. Elə ki canlı yayım açıram və insanlardan xahiş edirəm ki hansı mövzuda danışmağımı istəyirdiniz? 10 nəfər yazırsa 7-si özünə inam problemləri haqqındadır. <laughs> Mən bu mövzu ətrafında mart ayında bir kitab xülasəsi eləmişəm premium kitab klubu üzvlərinə və şiddətli tövsiyə edərdim ki sizlərə də əgər kimsə qoşulmayıbsa mütləq şəkildə o kitabı alın baxın ümumiyyətlə mart ayı biz psixologiya əsər etdiyimizə görə çox maraqlı oldu amma bir neçə punkt var ki sadə dildə çox da dərində inmədən mən sizlərə onu bir texnika kimi təklif etmək istərdim ki onu edərsinizsə çox qısa müddətdə artıq özünə inam konsepsiyasının o işartılarını özünüzdə hiss edəcəksiniz Çox sadə bir düstur deyəcəm sizə. Bu günləri dünyada yaşayan əksər insanlar belə düşünür ki, biz hərəkət etməzdən öncə gərək ki, özümüzü o hərəkəti etdirəcək səviyyədə hiss eləyək. Aydındır? Yəni misal üçün çıxıb insanlar qabağında bir çıxış, prezentasiya təqdim edəcəksən, amma qorxursan, çəkinirsən, sıxılırsan, Panikadasan və təbii ki, hisslərin sənə deyir ki, bu mümkün deyil. Yəni hisslər icazə vermirsə, biz də hərəkətə keçməliyik, düzdürmü? Amma nə vaxtı görürsən ki, sən motivasiyadasan, özünü çox xoşbəxt hiss edirsən, enerjilisən, hardansə gəldi bu enerji və həmin vaxtlarda fikir verin necə yaradıcı olursunuz. İllərdir etmədiyiniz işi ən azından bir neçə gün icra edirsiniz. Və sizə maraqlı gəlirmi bu necə baş verir? O zaman burada belə bir çox maraqlı formula ortaya çıxır ki, Bizim həyatımızı diktə edən bizim hisslərimizdir, duyğularımızdır, başqa adı emosiyalarımızdır və s. O zaman biz bir növ bunun əsrinə çevirmiş oluruq. Yəni ki, yaxşı hiss edəndə hərəkət eləyəcəm, pis hiss edəndə durğunluq olacaq. Mən isə sizə təklif edirəm ki, baxın, bu düsturu, yəni ki, düsturdə olan komponentlərin yerini dəyişək. Yəni siz bir müddət özünüzü necə hiss etməyindən aslı olmayaraq davranışı hissin yerinə qoysanız, yəni misal üçün məndə panika var, amma çıxıb insanlar qarşısına çıxış edirəm. Məndə qorxu var, amma çıxıb tutaq ki, deyək ki, ingilis dilində bacarığım aşağı da olsa bir dil daşıçısı ilə danışmağa cəsarət edirəm. Və yaxdakı məndə utanqaclıq var, amma mən yenə də çıxıb insanlar qarşısında bir video çəkirəm. Bəli, həmin vaxtı siz hərəkətə eliyərkən bu sadaladığım hisslər var, ha. Bular çıxıb gedəsi verir. Siz böyük ehtimalla yenə də panikadan keçəcəksiniz insanlar qarşısında çıxış edəndə. Yenə də bu videonu çəkək-çəkə çəkə, utanqac olacaqsınız. Amma özünüzə ilk dəfə bunu isbat eləyəcəksiniz ki, mən hisslərimin əksinə olaraq da hərəkət edə bilərəm. Mənim həm hərəkət etməyim üçün özümü müsbət hiss etməmə ehtiyac yoxummuş. Mən hətta mənfi də hiss edirəm də hərəkəti yerinə yetirə bilərəm. Vəksər hallarda 99% hallarda. Heç bunu qarşıdakı insanlar heç bil etmirlər. Öz güvənin resepti burdadır. Öz güvən sizə yavaş-yavaş belə yaranmağa başlayacaq hərəkətlə. Dostlar, hər birinizi şəxsi inkişaf mövzularında yaratdığım möhtəşəm premium kitab qullasələri platformasına dəvət edirəm. Əgər siz də bu günləri müxtəlif sahələrə aid biznes, marketinq, satış psixologiya və digər mühüm mövzularda dünyada ən çox satılan kitabların xülasələrini dinləmək istəyirsinizsə, bizim klubumuz məsələ sizlər üçündür. Klub çərçivəsində biz hər ay 3 və ya da ki 4 möhtəşəm kitabı sizə təqdim edəcəyik. Mən kitabları oxuyacam, hər kitab barədə 3 saat Geniş təfsilatlı şəkildə o kitabı sizə xülasə eləyəcəm və yeri gəlmişkən bütün görüşlərimiz rekord olunur və siz sonradan da hətta o görüşlərə tək diqqətli, sakit şəkildə baxa bilərsiniz. Və daha bir əlavə təqdim edəcəyim hər kitabın 3 saatlıq xülasəsi sizlərə 15-18-20 səhifə civarında PDF şəklində də yazılı formatda Azərbaycan dilində təqdim ediləcək. Həyatınızı dəyişəcək premium kitab xülasələri klubumuzda hər birinizi gözləyirəm. Özgüvən düşüncəylə olmur. Özgüvən hansa bir videoya baxıb cəsarətlənmə olmur. Özgüvən yalnız yaxşı hiss edərkən işləyib, yaxşı hiss etmək üçün işləməklə olmur. Özgüvən necə hiss etməyindən aslı olmayaraq atacağın addımların arxasına gizlənə bilməz torch yox. Cəmi bir həftə, 10 gün bunu test etdim. İllərdir bax nə qədər bacarıqlar. Bacarıqlar deməyim, davranışlar sərgiləmək istəmişsiniz, amma hər dəfə onun barədə düşündəndə avtomatik özünüzü utanır, nə bilim, qəmgin, depressiv, panika, qorxu və digər neqativ hisslərdə hiss eləmişsiniz. Buna görə də başlamamısınız. Bu dəfə sadəcə 10 gün başlayın. Xırda-xırda başlayın və hisslərinizə fikir verməyin. Daha doğrusu, onları qəbul edərək hərəkət eləyin və 10 gündən sonra mənim nə demək istədiyimi Hamınız çox gözəl şəkildə başa düşəcəksiniz. Bu mövzunu mən davam etdirəcəm. Hələlik isə bu qədər. Tapşırığımı yerinə yetirin və sonra bu videonun altında hər birinizin şərhlərinizi gözləyirəm. Doğurlar.